Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar, xoş gördük sizləri. Bu bizik verilişi yenə efirdədir. Mən Fərqanə Gülağa qızın təqdimatında canlı-canlı saat yarım bir yerdə olacaq. İnanıram ki, yenə maraqlı saatlar və gözəl anlar yaşayacaq. Bugün işləyən qadınlardan danışacaq. Analar işləyəndə uşaqlar psixoloji zərbə alırmı? Elə bugünkü mövzumuz da budur. İstəyərdim qonaqlarımızı təqdim edim. Psixoloq Vəfa xanım Rəşidova. Vəfa xanım, buyursun. Xoş gəlmişsiniz, Vəfa xanım. Buyurun, əyləşin. Meyxana ustadı Ağa Mirzə müəllimi dəvət eləmək istəyirəm. Salam, əyləşin. Vaxtınız xeyir. Salam, Ağa Mirzə müəllim. Ürək əzəliniz varsa, buyurun. İnşallah. Buyurun. Digər meyxana ustadını istəyərdim dəvət eləmək. Mehman Əhmədli gəlsin. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, buyurun. Necəsiniz? Təşəkkür edirik. Gözəl müqəddimimiz, qəşəng müqəddimimiz Zəminə xanım buyursun. Çox istedadlı xanımdır. Xoş gəlmişsiniz, Zəminə xanım. Xoş gördük, xoş gördük. Salam deyirəm, hamısı bütün qonaqları salam. İnanıram ki, maraqlı saatlar yaşayacaq. Zəminə xanımdan ifa gələcək, nə oxuyacaqsınız? Bir gözəl müsə gəlsin. Aha, buyurun. Bir dön çatar.
yıllar getdi hədə. Qəlbə hakim oldu kədər. Açmadan saldı İstəyərdim başlayaq. Burada oturun, burada. Burada. Hamınız xoş gəlmişsiniz. Hamınızı salamlayıram. Danışdan, buyurun, ağabey, demələm. Biz də salamlayırıq, bizə baxan tamaşaçıları, qonaqlarımız, əzizlərimiz. Axşamımız xeyr olsun, hamınızı salamlayırıq, bizə baxan tamaşaçıları, dostları. Və biz qulluğumuzda hazır. Təşəkkür edirik, ağamız. Bu gözəl studiyadan çıxış eləmək çox maraqlı olar inşallah. Çox sağ olun, çox sağ olun. Buyur. Sözünüz var mı, Məhəmməd Əli Vəfa xan? Vəfa xan. Mən də salamlayıram bütün bizi izləyənləri, xüsusən də dostlarımızı Sumqayıtda, Kətecdə, bu yaxında bizi izləyənlərin hamısını, bizim burada yaxın dostlarımız, qardaşlarımız və meyxana xeridarları var ki, onların hamısına salam deyirik. Başda da Həcif Fariz qardaşımı salam deyirəm, birazdan vaxtda danışarıq. İstəyərdim, baxın, mövzumuza keçid alaq və Vəfa xanımdan başlayaq, psixoloq xanımımızdan. Baxın, Vəfa xanım, analar işləyəndə uşaqlar bundan psixoloji zərbə alır mı, fiziki və mənəvi durumundan? Bəli. Mən də əvvəla hər bir bizi tamaşa edən, yəni... Vəfa xanımın səsi biraz asdı, biraz bəlk danışın. Mən artıq vərdiş alamışam, yəni asla danışmağa, o yüzden yəni hər bir bizi izləyən bütün tamaşaçıları mən də salamlayıram. Xoş gördük. Keçid almaq istəyirəm sizin sualınıza. Yəni, bəli, bu birbaşa təsirini göstərir, yəni insan bir çox ailələrdə, yəni bir... Demək olar ki, bir 80-90% ailələrdə bu dəqiqə bu vəziyyətdir ki, hansı ki, valideynlər məcburiyyətdən, yəni işdə olduqlarından uşaqlar belə deyək diqqətsiz qalırlar. Yəni nə mənada diqqətdən kənar qalırlar. Və yaxud da ki, bu valideynlər evə qayıdarkən, yəni axşam zamanı iş bitdikdən sonra təbii ki, bir çox hallarda yorğunluq hissi bunlarda çox olur deyə evladlarına, uşaqlarına bir o qədər də diqqət ayıra bilmirlər yəni. Bunun da fəsadları bir mənalı olaraq, yəni psixoloji, belə deyək, narahatçılıqlar birbaşa təsirini göstərir. Nə cür yəni? Əgər icazə versəyiz, yəni keçid alardım bu tam olaraq narahatçılıq nədən ibarət olur, onu izah edərdim. Yəni, ilk öncə sevgi doyumsuzluğu olur uşaqlarda. Hansı ki, bu bir ömür, belə deyək, həmin fərdin, belə deyək, uşağın gənclikdə, yeni yetməli devrində, gənclik devrində və yaxud da ailəlik devrinə qədər bunu, belə deyək, bir kölgə kimi izləyir. Nə mənada? Yəni, bir insan əgər sevgi doyumsuzluğundan əziyyət çəkərsə,
Bunu burada heç kim günahlandırmaq deyil. Sadəcə bu belə deyək, ailədən qaynaqlanan bir şeydir ki, hansı ki zamanında, anında bu sevgini, bu qayğını, bu diqqəti görmür və nəticədə psixoloji travmaları, psixoloji narahatçılıqlarla üzləşir həyatı boyunca və bu da insanın təbii ki, həyat dönəmində, həyat yolunda belə deyək, bir yox, bir neçə bir narahatçılıqlara, problemlərə gətirib çıxarır. Bu, o demək deyil ki, sırf yeniyetməli devrində, gənc devrində ailə həyatında da təbii ki, öz təsirini göstərir. Baxın, istəyərdim Ağa Mirzə müəllimə. Ağa Mirzə, ümumiyyətlə fikrinizi bildirərdiniz. Qadın işləməlidir ya işləməməlidir? Ağamızın mələncə, yox, işləməməlidir. Yox, işləmək lazımdır. İş insanın çöhəridir, lazımdır. Qaydasında bizim qadın deyəndə mən valla nəzərdə tuturam anamız, bacımız, yaxınlarımız. Bunlar zərif insanlardır. Bunlar hələ incə işlərdə işləməlidirlər. Onlar işləməlidir. Baxın, qadın işləyəndə uşağını məktəbdən, bağçadan götürməyə istər-istəməz bir dayə tutmalıdır ki, uşağı məktəbdən, bağçadan, haradansa götürsün. Artıq o uşaq anaya nümunə kimi yox, artıq o dayəyə bir nümunə kimi baxır. Bax, mən onu bilmək istəyərdim ki, uşaqda kimə qarşı məhəbbət artırıb? Anaya qarşı yoxsa dayəyə qarşı, yanındakı dayəyə qarşı? Valla, ana elə bir varlıqdır ki, ananın adı gələndə... Ananı görmür evdə. Yox, indi dayələr çox yerlərdə olmur. Yəni ki, belə olur ki... Ağamızın, bir dəqiqə özür istəyirəm, telefon zəngimiz var. Qəbul eləyə, davam eləyək. Alo. Alo. Bəli, eşidirik sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Çox gözəl bir mevzu qoymuşsunuz. Təşəkkür. Təqdim eləyərdiniz özünüzü. Mən Sumqayıt şəhərindən zəng edirəm. Mahir. Bəli, buyurun. Çox gözəl mövzu qoymuşsunuz. Qadın işləməlidir və yaxud da işləməməlidir. Qadın işləməlidir, işləməməlidir, yox. Qadın işləməlidir, işləməməlidir, yox. Qadınlar, analar işləyəndə uşaqların fiziki və mənəvi psixoloji durumu nə yerdə olur? Uşaqlar bundan zərbə alırmı? Mənə elə gəlir ki, qadın işləməsə daha yaxşı olar. Niyə? Ona görə ki, uşaqların psixoloji durumu bir o qədər normal olar. Ana uşaqların tərbiyyəsi ilə daha yaxından məşğul ola bilər. Təşəkkür edirik. Təşəkkür edirik zəngə görə. Mən bu suala belə deyərdim ki, biz nəzərdir, bu ailənin vəziyyətindən asılıdır. Əlbəttə, bizim kişilərin əksəriyyəti öz qadınlarını qoymurlar işləməyə. O da ki, imkanı olan yerdə qoymurlar. Əksəriyyətimiz beləyik ki, qoymuruq. Amma bir ailənin ki, vəziyyəti çətin olsa və yaxud da qadının işi səliqəli bir işi olsa, onun işləməyinə heç kim nə pis baxa bilər ki, işləyir, ailə saxlayır və yaxud gedir, gəlir, işə gedir, gəlir. Amma qaldı uşağa... Uşağa bəs daha yaxın olur, yoxsa... Daha yaxın olur deyəndə, o dayədən də çox şey asdır ki, dayə uşağa hər dəfə desin ki, sənin anan var, anan mənə artıdır. Bəzən uşaqlar, Ağamirzə, bəzən uşaqlar ananı daha, dayanı daha yaxın görür özündən. Mənə problem onda deməli, dayı ona elə mehribansı, elə məhəbbət göstərir, anadan da o qayğını görmür, onu eləyirsə... Ümumiyyətlə, ana işləmirsə, evdə oturubsa, uşağını daya tutmağa nə dərəcə düzgündür? Ana işləmirsə? Evdə, yəni yox, işləyirsə, evdə oturubsa, nə dərəcə düzgündür evdə daya saxlamağa? İndi ana işləyirsə, uşağı öz başına qoymaq istəmir, dayə tutur da. Yəni ki, bu özü işə gedir, gecə gəlir, uşağı öz başına qoymaq istəmir, dayə tutur. Bu yəqin ki, əgər işə gedirsə, işdən gec gəlirsə, dayə tutmalıdır ki, uşaq yıxılmasın, əzilməsin, dayə ona baxsın. Məncə, düzdür, bizdə belə şey olmayıb, amma normal baxıram da. Yəni, neynə mələdir ki? Ağa Mirzə müəllim, nəsə söz demək istəyir? Mən onu demək istəyirəm ki, yəni ki, ana işləmirsə, dayə tutmasa daha yaxşı olar. Mənim öz fikrimdir bu. Biz analarımızı belə görmüşük. Anaları belə görmüşük ki, ana gecə yatmaz, xörək pişirər, yoldaşına baxar, balalara baxar. Ona görə də ana o qədər əzizdir ki. Bəs, Ağa Mirzə, mən niyə indi qadınlar işi evdarlıqdan daha üstün tutur? Nədir buna səbəb? Yəni, niyə qaçmaq istəyirlər evdən? Biraz işləyirlər, imkan məsələsi də var burada. Yox, ələsinin var, imkanı da var. Sadəcə vaxtını keçirtməyə gedir. Yox, vaxtını keçirtməyə mən inanmıram işə geçsin. O iş olmur, o iş deyil.
Vaxtın keçirməyi. Vəfa xanım, istərdim siz ona. Baxın, səbəb nədir? Qadının o işə sövq eləyən, onun elə bir ki, o səbəbi aradan qaldırmaq lazımdır. Bilirsiniz, Fərqanə xanım, bir çox hallarda, yəni mən praktikamda da bu şeylərlə çox rastlaşırım. Bir çox valideynlər, yəni analardan söhbət gedir. Evdə oturarkən, məcə xanım, qadınlar stressə, depressiya bir çox hallarda daha meyilli olurlar. Nəinki kişilər, belə deyim. Və o yüzdən də, yəni o qədər bu insanlar sıxıntı keçirirlər ki, evdə həqiqətən qadınlar var illər öncə, illər boyudu evdə, yəni belə deyək, evdar qadın olaraq yəni işləməzlər, yəni heç ara çıxmazlar və bu onları həqiqətən depressiv bir vəziyyətə gətirib çıxarır. Və bununla belə deyək, iş rejiminə keçid alarkən bir növ kompensasiya edirlər özlərini. Yəni, burada mən yenə də deyirəm, pis bir şey görmürəm. Yəni, normal iş qrafikinlə təbii ki, əgər evlad evdə balacaqsa... Yox, Bəfə xanım, baxın, yəni, mən istəyərdim həmin yerə. Yəqin ki, siz də rastlaşmışsınız. Bəli. Baxın, o qadını işə sövq edən nədir? Yəni ki, rastlaşırsınız da. Yəni, elə qadınlar var ki, yəni, ehtiyacı da yoxdur. Sadəcə İşə, evdən çıxmaq istəyir, vaxtını keçirtmək istəyir. Dediyim kimi, yəni... Ola bilərmi o evdəki sıxıntı onu qaçırır evdən? Dediyim kimi, yəni insanlar, xanımlar evdə oturarkən, yəni daha sıxıntıda olurlar, daha depresiya meyilli olurlar, gərginlikdə olurlar, harasa sosiallaşmaq istəyirlər. Yəni evdə oturduqca insan asosiallaşa bilir. Yəni o üzdən, yəni niyyət budur əslində, yəni ünsiyyət qursun, insanlarla yaxşı bir... Təşəkkür edirik, Mehmet müəllimdən ifa. Bir də mən bir dənə deyim, sonra ifa gəlsin. Bir də məncə qadının incə işi olmaq daha yaxşıdır. Qadın qadının içində işləyir. Məsələn, bir də görürsən, gəlirsən maşının yağını dəyişmək, baxsa matarist qadındır məsəl üçün. Ya qadın nakladqaları dəyişir. Belə mən belə şeylərə, ya qadın baksiyordur. Mən məlum, bəs qadın işləməlidir, yoxsa yox? Qadın işləsə, yəni ki, kişinin imkanı varsa, qadını qoymasın işləməsi. Məncə kişinin imkanı olsa, qadın işləməsə yaxşıdır. Amma işləyən qadınlar da işləyirdi, ona dəvən ailəsinə baxır. O qədər qeyrətli namuslu qadınlar var ki, işləyirdi, ailəsini də saxlayır. Təşəkkür edək. Buyurun, Mehmet müəllimə, nə gələcək, nə ifa eləyəcəksiniz? Üstünə məğrur olub, çox da ürəklə oynama, oynama.
olsun ki sənin üçün deyil əşyarə. Bir ömür qısaldı köksün məhvəsində tavrək. Çırpınır alçal bəlik sürcət edir güya ürək. Dedim getmek belal kin getmeyimde altizem getmeyip kalsam bu salla yetmeyimde altizem dost musan düşman misen fark etmeyimde altizem akli bir fetva verir tam başka bir fetva verir akli bir fetva verir tam başka bir fetva verir bir ömür salı çöksün mehbesinde tavrek. Çırpınır avzal dəlik üçün cəhd edir güya ürək. Bir ömür dustaldı köksün məhbəsində tal ürək. Çırpınır avzal dəlik üçün cəhd edir güya ürək. Aşık olmuş qəlb o gün ki eşqidə yoxmuş risa. Eylədi dustaq onu köksündə təqdiri qəza. Həm asılsın söylənilmişdir, verilmişdir cəza. Ta o gündən eşqə qurban getmisən sən yarək. Ta o gündən eşqə qurban getmisən sən yarək. Bir ömür dustaq köksün məhbəsində tavrək. Çırpınır avzal dəlik üçün cəhd edir güya ürək. Bir ömür dustaldı köksün məhbəsində tal ürək. Çırpınır avzal dəlik üçün cəhd edir güya ürək. Qəlbi bir əşya deyil, taxtın götürdün gəlbitir. İncə bir varlıqdı mehman, bir düşün diqqət yetir. Eşk odunda yanmaq alsan iş deyil, ibrət götür. Bu ürəkdən gəlmə bir sözdürsə yaz imza ürək. Bir ömür dustaldı köksün məhvəsində tal ürək. Çırpınır avzal dəlik üçün cəhd edir güya ürək. Bir ömür dustaldı köksün məhvəsində tal ürək. Çırpınır avzal dəlik üçün cəhd edir güya ürək. Bir ömür dustaldı köksün məhvəsində tal ürək. Çırpınır avzal dəlik üçün cəhd edir güya ürək. Təşəkkür edirik Mehman müəllim. İstəyərdim həmən keçək Ağa Mirzə müəllimə də söz verək. Bir dənə qəşəng dəyişmə olsun. Nə deyirsiz Ağa Mirzə müəllim? Baş üstə. Belə verişin adı ilə tutaq. Verişin adı bu bizim. Birazdan deyərim. Buna hələ ki dəvət edir. Razı. Onda sonra deyelim. Bu verilişe çoxdur maraq razıyam. Laf gəlin mərdəfə qonaq razıyam. Bu verilişe çoxdur maraq razıyam. Laf gəlin mərdəfə qonaq razıyam. Xanımın işini bilim mən, bu heyətlə gəlim deyim gülüm mən. Təki siz dəvət eliyin gəlim mən, laf yolum olsa da uzaq razıyam. Laf yolum olsa da uzaq razıyam, mən gəlim hər dəfə qonaq razıyam. Bu verilişə çoxdur maraq razıyam. İstəmərəm bu cür nə meydan olsun, paxıllıqdan gönüm ki düşmən olsun. Laf razıyam yüz belə oğlan olsun, laf razıyam yüz belə oğlan olsun. Teki qayıtsın Qarabağ razıyam, teki qayıtsın Qarabağ razıyam. Mən gəlim hər dəfə qonaq razıyam, bu verilişə çoxdur maraq razıyam. Biz
bizə də gərək sizlərlə qovuşmaq, halımız nətərdir sizdən soruşmaq, vətənin uğrunda gərək vuruşmaq. Mən də qalmayım, hətta sağ razıyam, mən də qalmayım, hətta sağ razıyam, ayağa sənə olayq dayaq razıyam. Adımı qoyum mən sinə dəftər gedim, edim bunu dilimdə əzbər gedim, 50 yaşında çıxım əskər gedim, səhərə qədər qalım oyaq razıyam, epostlarda qalım oyaq razıyam, epostlarda qalım oyaq razıyam, hər dəfə mən olub qonaq. Mən bir yaxşı söz dinən ağam millətə, sənətkarı xidmət edək sənətə, qaldı gəlməmisən hərbi xidmətə, mən ona səndən də qabaq razıyam, mən ona səndən də qabaq razıyam, qalqinən mehmana dayaq razıyam, lap gəlim hər dəfə qonaq razıyam. Dayaq olaydı, mənim sözümə bu cür maraq olaydı, o rəhmətdi atam ələ sağ olaydı, ölümü yeydi atam ələ sağ olaydı, lap mənə vursun şapalaq razıyam, lap mənə vursun şapalaq razıyam, mən hər dəfə olum qonaq razıyam, mən hər dəfə olum qonaq razıyam. Özünü əsil insana bənzədirsə, mənə də hər nə edir Allah edirsə, nə tərdi qismət olacaq razıyam, nə tərdi qismət olacaq razıyam, mən Allahından üzü ağ razıyam, vab gəlim hər dəfə qonaq razıyam. Şirin şirin meyxanalar deyim mən, ay aparıcı üzvə sənin gülüm mən, razıyam ki gedim bank girim mən, sumqayıtdan alım otaq razıyam, alım sumqayıtdan otaq razıyam, alım sumqayıtdan otaq razıyam, lap gəlim hər dəfə qonaq razıyam. Sözün lağlağa olsun, ya Əhməddi ya da Maştağa olsun, təki qapı qonşum mənim ağa olsun, harda olsa yurd ya ocaq razıyam, harda olursa yurd ocaq razıyam, hop mənə nə səndən qabaq razıyam. Mən baxıram yaşadığımız ünvana, sən mənimlə oturmuşsan yan yana, özüm ölüm tək deyərəm meyxana, 50 dənə olsun uşaq razıyam, 50 bu cür olsun uşaq razıyam, 50 bu cür olsun uşaq razıyam, bu belli işə çoxdur maraq razıyam. Söhbət edirdim, hər nə deyirdisə diqqət edirdim, buna böyük kimi hörmət edirdim, indi vurum ürəyinə dağ razıyam, indi vurum qəlbinə dağ razıyam, mən ona səndən də qabaq razıyam. Xanım üçün deyim meyxana, çox yaraşır özü efirə ekrana, Amrizədən gəlməz Azərbaycana, sən axı deyirdin ki bayaq razıyam, sən axı deyirdin ki bayaq razıyam, gəlim oğlum yenə də qonaq razıyam, gəlim oğlum yenə də qonaq razıyam. Xanımın işi əyandı, Fərqanə xanımın işi əyandı, Belişə gəlməsən özvə ziyandı, o bizim dostumuzdur gör açandı, o bizim dostumuzdur gör açandı, mən də göstərib qanacaq razıyam, mən də göstərib qanacaq razıyam, mən ona səndən də qabaq razıyam.
mən demərəm uşaqla. Söhbət edim qoy bu cür xanacanla. Söhbət edim bugün qoy xanacanla. Xanım oxusun mən də baxım marağına. Xanım oxusun mən də baxım marağına. Baxım ona edim maraq razıyam. Edim ona biraz maraq razıyam. Edim mən bax ona maraq razıyam. Dedim gəlim oğlum qonaq razıyam. Dedim gəlim oğlum qonaq razıyam. Çatdım ağam, kateşdə var dur bir kateş hamam. Elə qarşılayırlar ki adam, Həci Farizdən bu sayaq razıyam. Həci Farizdən bu sayaq razıyam. Mən ondan səndən də qabaq razıyam. Bravo. Söz yoxdur demək. Allah can sağlığı versin sizə. Allah qoysa birazdan deyəcək inşallah. İstəyərdim Zəminə xanım da danışsın. Zəminə xanım mövzuya fikrinizi bildirərdiniz. Ailəlisiniz? Uşaq falan var? Bəli, ailəliyəm Fərqanə xanım. Bir daha bütün qonaqları, bütün tamaşaçılarımı salamlayıram. Mən sevinirəm bugün gözəl sənətkarlarla buradayıq. Fərqanə xanım, bacımın adı Fərqanədir. Mən Fərqanələri çox sevirəm, çox istəyirəm. Bəli, iki uşaq anasıyam. Mən heç vaxt pul başımdan da aşsa, mən heç vaxt dayı tutmaram uşaqlarım üçün. Niyə? Gəlin köçəndə qaynana evində olmuşam, birinci uşağım orada olub. Qaynanam baxıb. Amma sonra evimə köçmüşəm təzə evimə. İkinci uşaq olanda da anam baxıb. Ona görə mən dayı heç vaxt mən elə şeyə razı olmaram. Təşəkkür edirəm, çox sağ olun. Çünki uşaqlarım da çox tərbiyəlidir. Qızımla, qohum əqrəbə çox sağ olun. Qohum əqrəbə hamı mənim qızımla bəlkə tərbiyə götürür. Neçə yaşı var? Qızımın 25 yaşı var. Maşallah, cavan ana. Maşallah. İstəyərdim, Vəfa xanım söz verək. Vəfa xanım, baxın, qadın işləyəndə ana və həyat yoldaşı vəzifəsini yerinə yetirə bilirmi layiqincə? Bilirsiniz, məcburiyyət deyilən bir şey var. Yəni, əgər məcburiyyətdən işləyirsə, bəli, yəni, dayə tutulursa, əgər dayədən desək, yəni, dayə haqqında desək, yəni, xanım çox düzgün buyurdu, yəni, çox bəyəndim fikirlərini. Hər bir ailənin ailə dəyərləri var, yəni, hər bir ailənin özünə məxsus öz dəyərləri var, öz çərçivələri var, düzdür mü? Amma dayə olanda, uşağın dayəsi olanda, o dayə öz xarakterinə uyğun onu tərbiyyələndirir. Təbii məsələdir bu, yəni. Çünki onun özünün xarakterinə uyğun, uşaqla o qədər çox vaxt keçirir ki, onun xarakterini sanki, öz xarakterini sanki uşağa belə köçürür demək olar ki. Və ikili təzadlı bir tərbiyyəyə malik olur uşaq. Nəyə görə? Günün bütün... belə deyək, çox hissəsini dayə ilə keçirirsə uşaq, sonunda işdən sonraki vaxtları desək, əgər ana həqiqətən də vaxt keçirirsə, evladı ilə vaxt keçirirsə, burada yenə də dayə bir cür tərbiyə edirsə onu, valideyn tamam fərqli cür yönləndirir. Hətta nənə-baba ilə yaşayan uşaqlarda, istəyərdim, ağa Mirzə müəllim də yəqin mənə razı olar, nənə-baba ilə yaşayan uşaqlar, hətta anaya elə gəlir ki, deməli, nənə əgər uşağın tərəfini saxlayırsa, deməli, o uşaq tərbiyyəsiz olacaq. Amma əksinə, yəni, ana deyir, olmaz, məsələn, nənə baba deyir, eyb yox, qoy eləsin, uşaqdır. Amma əksinə, nənə baba ilə böyüyən uşaqlar, deyirlər, daha yaxşı olur gələcədə. İstəyərdim, ağa Mirzə müəllim, siz fikrinizi bildirəsiniz. Valla, biraz bu məsələ qandan da çox şey tələb olur, tələb olunur. Ağa Mirzə müəllim, ailə tərbiyyəsi burada böyük rol oynayır. Əlbəttə. Əlbəttə. Qadının hansı ailədə böyüyüb tərbiyə aldığı, qadının hardan gəldiyi, necə gəldiyi? Bəli, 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 bəli. Görürsən, onun bir zatında əksik əyərlik varsa, haçansa özünü göstərməlidir. Uşaqlarında da? Uşaqlarında, nəvəsində, haçansa göstərməlidir. Mümkün deyil bu. Baxın, düşmüşük, deyirik ki, işləyən qadın belə, işləyən qadın analar evdə olmayanda. Amma sizə deyim ki, Mehman müəllim, elə qadınlar da var ki, valla evdə otura-otura uşağından xəbəri yoxdur, yoldaşından xəbəri yoxdur, evindən xəbəri yoxdur. Bəli, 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 bəli. İşləyən qadın əksinə, buyurun Mehman müəllim. Yəni, biz nəzərdə bu elə bir mövzudur ki,
hər cür olur da, amma əksəriyyət elə deyil də, bəli, var elə qadınlar ki, uşağından xəbəri yoxdur, hətta belə uşağı üçün darıxmır da. Amma indi, məsəl üçün, bəzən elə işlər var ki, məsəl üçün, biz görürük, düzdür, qadın bəzən ehtiyacına işləyir, ya haradasa ofisantka işləyir, ya haradasa işləyir. Bax, səhər saat 10-da gəlir işə, 9-da işdə, o gecə 12-də 1-də işdən, bəli, gecə 12-də 1-də gedir evə, bu ancaq yatmağa gedir, gəlir ki, uşaq da yatıb. Səhər durur kəndə gelirsə, bu həftələrlə biz uşağı oyaq görmək söhbət eləsin oyla. Əlbəttə, o uşaq dayənin daha, dayəyə daha yaxın olacaq və bir də görürsən, hətta ana uşağı danlayanda dayənin xətrinə deyir ki, mən uşağımla nə işim var. Belə şeylər olur, amma ki, əksər elə deyil də, şükür Allah cəmiyyətdə çoxu başqa cürdür. Yəni, o demək deyir ki, hamı uşağına xəbəri yoxdur və yaxud belədir. Belələri var, amma onlar azlıq təşkil edir. Qadın evdən işə qaçır, filan belə də, yəni evdə oturmaq istəmir. Kişilərin burada günahı ola bilər, Ağa Mirzə müəllim. Sonra da xanım fikrini bildirəcək. Haradasa ola bilər. Baxın, kişi səhər gedir, axşam, söhbət onun işindən getmir. Kişilər var ki, bugün səhər çıxır evdən, axşam gəlir, evdə belə çörək yemir. O restoranda, bu restoranda, axşam da evə gəlir, heç həyat yoldaşından maraqlanmır. Başını atdı, yatdı, yenə səhər açıldı, bəzəndi, düzəndi, getdi. Yəni, qadın evdə, baxın, sıxılmasın, neynəsin, onun da ehtiyacı var. Onun da ehtiyaclarını ödəmək lazımdır. Qadın da gəzirmək lazımdır. Həlbəttə, o ailə dağıla bilər. Hamısından o ailə dağıla bilər, o tərbiyyəsizliyidir. Əvvəl ailədir, hər bir şeydə. Hər bir şeydə ata, ata, sonra ikinci anadır. Çox təşəkkür edirəm. Mən burada, yəni, bu fikirdən heç cür razı ola bilmərəm, nəyə görə? Qadın nədə məcbur olmalıdır ki? Qadın hüzuru, yəni kişi xeylağı evdə hüzur tapmalıdır. Söhbət maddiyyatdan getmir. Bilirəm, mənəviyyatdan gedir, yəni münasibətlərdən gedir, aydındır mənə. Qadın yaratmalıdır evdəki hüzuru, düzdürmü? Yəni, əgər kişi evə gəlmirsə, daim restoranlardadırsa və yaxud dostlarla çox vaxt keçirirsə, qadın biraz özünə nəzər salsa daha gözəl olar. Demək ki, münasibətlər... Vəfəxan, biz siz necədir? İnsan pisə rast gəlməsin. Ağa Mirzə mənim, bəlkə düzdürməm. Yenə də qadın... İstər qadın olsun, istər kişi olsun. Yox, qadın nə qədər nəzər sazsa, kişinin gözü çöldə oldu, onu düzəltməyə satdı. Pis insana rast gəlmək, istər qadın olsun, istər kişi olsun. Vəfəxan, buyurun, siz fikirin fikrinizi. Pis ola bilər, amma istənilən bir insanı doğru yönləndirmək olar. Münasibətlə, isti münasibətlə, doğru münasibətlə yönləndirmək olar. Yəni, kişi xeylağı daim, belə deyək, rahatçılığa can atan bir məxluqdur, belə deyək. Bunu isə kim yaradır evdə? O hüzuru, o istiliyi kim yaradır? Qadın yaradır əslində. Bəlkə kişi o hüzuru, o istiliyi bayırda özü tapır. Demək ki, zamanında ailəsində tapmayıb ki, ona görə yönlənib çölə. Başa düşürsünüz, yəni həqiqətən, yəni bu bir fakt olaraq mən... Bunu necə deyim, bu mənim xəyallarım deyil, yəni bu mənim faktik, yəni fakt olaraq bu belədir, həqiqət belədir, yəni. Bəli, çünki bilirsiniz necədir, qadın böyük qüvvədir, həqiqətən də qadın istəsə hər cür şəraiti yarada bilər evində. Bu bir zaman, bir müddət davam edə bilər, o siz deyirsiniz, pisə rast gəlmək başqa bir şeydir, bu vəziyyətdə var. Amma yenə də qadın özündə güc tapıb... Kişini, belə deyək, ailəsini bir toplaya bilər və orada isti münasibət, heç kim isti yerindən, Fərqanə xanım, heç vaxt uzaq düşmək istəməz. Əgər komfortu görürsə ailəsində... Kim yeməyindən qaçar? Bəli, əgər ailəsində komfortu görürsə, istiliyi görürsə, isti münasibəti görürsə, hara getməlidir ki, niyə getməlidir ki? Yəni, orada, belə deyək, bu psixoloji faktor, yəni nə mənada? Yəni, əgər diqqət eləsin ki, xanım, bir an ola bilər ki, kişi... daha çox intensiv evdən uzaqlaşırsa, dostlarıyla daha çox vaxt keçirirsə, yenə də münasibətlərə nəzər salınmalıdır mütləq. Təşəkkür edək Vəfa xanım. İstəyərdim Zəminə xanımla bir ifa gəlsin. Zəminə xanım, nə istəyərdiniz ifa eləmək? Buyurun bura. Thank you.
gece canımla bir cana ayrılır. Böyle ayrılığa bezer mi yürek? Seni sevmeydim bu kadar gerek. Işıklı dünyama duman sensen sen, dünyanın hoşbehti ele bilsen sen. Gözlerin aktarır kimi de bile, seni sevmeydi bu kadar gerek. Gedirsen sen elle hayalim köçür. Senin azabından susacak yürek. Seni sevmeyeydim bu kadar gerek. Gözünden süzülen yaş men olaydım. Seninle kavuşan kaş men olaydım. Tutardım, elinden tutardım berk berk. Seni sevmeyeydim bu kadar vaxt sürmədən Ağa Mirza müəllimdən yenə bir dəyişmə gəlsin Mehman müəllimdən. Nə istəyərdiniz? Bəlkə verilişin altına verir. Şeir, buyurun. Verilişimizin adı bu bizik də, bəli, elədir. Tanısın her tərəf hər yan bu bizik. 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 Meyxanaya var marağım, həyatda sönməsin heç bax çırağım. Gəlib olduk burada biz qonağım. Sənə qurban, sənə qurban bu bizik. Sənə qurban, sənə qurban bu bizik. Tanısın hər tərəf hər yan bu bizik. Tanısın hər tərəf hər yan bu bizik. Müzik
gözüm canım, sənə ki qaynıyıbdır mənim qanım. Bizi dəvət eləyib Fərqanə xanım. Bu ağa bu biri də mehman bu bizik. Bu ağa bu biri də mehman bu bizik. Tanısın hər tərəf hər yan bu bizik. Sözümüz səliqə səhmanlı gedir, sözlərim ədəbli ərkanlı gedir. Bu saat verilişimiz canlı gedir, göstərir Azərbaycan bu bizik. Baxsın Azərbaycan bu bizik, baxsın Azərbaycan bu bizik. Tanıyır hər tərəf hər yan bu bizik. Xoşa Zəmnə xanım gələ, veribdi psixologla o əl-ələ. Baxma ki, bu təzə verilişdi hələ, eləyib hamını heyran bu bizik. Eləyib hamını heyran bu bizik. Tanısın hər tərəf hər yan bu bizik. Tanısın hər tərəf hər yan bu bizik. Söhbət elə, dedikim sözlərimə diqqət elə. Hərdən bizləri sən dəvət elə. Yaradan səliqə səhman bu bizik. Yaradan səliqə səhman bu bizik. Tanısın hər tərəf hər yan bu bizik. Tanısın hər tərəf hər yan bu bizik. Şeir qəzəl də göstərək, ağa özümüzü əməldə göstərək, ağa özümüzü əməldə göstərək. Deməyək dildə çox asan bu bizik, deməyək dildə çox asan bu bizik. Tanısın hər tərəf hər yan bu bizik. Bunu Əli Verdişin adı üçün dedik, bu bizik. Təşəkkür edirik. Təşəkkür edirik. Bu yerdə istəyərdim geyimə görə Leci Şarım mağasalarına öz təşəkkürümü bildirim. Nömrələrini istəyərdim nəzərinizə çatdırım. 561-20-57 216-50-20. Təşəkkür edirəm Leci Şarım mağasaları. İstəyərdim. Mehman müəllimin nəsə, Vəfa xanım demək istədim, üzr istəyirəm. Mehman müəllimin nəsə salamı var. Buyurun, Mehman müəllim. Şərait yaradaq. Mehman hələ, yəni xanım mı? Yox, Vəfa xanıma söz vermək istəyirdim. Vəfa xanıma, üzr istəyirəm. Sonra Mehman bəy dedik. Mehman bəy danışsın, sonra Vəfa xanım. Hə, toyda da belə şeylər. Olur, olur. Mikrofonu açın. Hə, yaxşı elə. Hə. Yəni, toylarda da belə şey çox olur. Toylarda da belə şeylər çox olur. Bilirsən, çaşırlar ki, məsələ, bəyə xanım, xanıma bəyə deyirlər, amma problem yoxdur bəndə. Əsas odur, biz özümüz bir-iki bəyi. Hə, yəni, mən bütün, yəni, bu regional burada baxan bizi izləyənlər bəyək salamadım, yenə salamlayıram və Sunqayətin bütün meyxana deyənlərinə salam deyirəm. Nura intiqama, etirama və bütün meyxana deyənlərə. Və kotejdə dostlarım var, onlara salam verəm xüsusən Kəbrəla Azar qardaşım, Həziz Fariz qardaşım və bir dənə demək istəyirəm ki, Həziz Fariz qardaşımız qəşən bir səviyyəli dərəcədə bir hamam açıb orada. Gedirsən, yəni hamam tək yutduş hamamı da öyle, ona görə hamam adı hamamdır, kotej hamamı. Gedirsən, yemək, içmək, hər bir şəraiti. Qəşən, Fariz mənim hamamına qəşən reklam getirir. Gəlin orada, timi dərəcədə. Amma Həziz Fariz qardaşımızdır və meyxananın xiridarıdır.
həmişə harada yaxşı meyxanalar olub, kotejdə təşkil olub, biz də orada iştirak edirik. Bütün dostlarımızı, qardaşlarımızı salamlayırıq, kim ki bizə baxır. İnşallah bu verilişlərlə meyxanalar çox olacaq. Fərqanı xanım nə qədər buradadır. Təşəkkür edirəm. Dəvət edəcək, biz də gələcəyik. Təşəkkür edirəm. İstəyərdim Vəfa xanıma salamınızı verək. Baxın, Vəfa xanım, adətən işləyən qadınlar bir övladla kifayətlənirlər, elə bil. O nədən irəli gəlir? Niyə qorxurlar analıq hissindən? Bəli, bu əslində analıq hissindən qorxu demək deyil. Bu, sadəcə məsuliyyətin artığından qorxmaq deməkdir. Yəni, bir çox qadınlar məsuliyyətin altına, çox məsuliyyətin, yəni ağır məsuliyyətin altına girməkdən ehtiyat edirlər. Yəni. Və ona görə də bir evladla kifayətlənirlər. Çünki bu vəziyyətdə, yəni bu xarakter tipinə malik olan insanlar mükəmməliyyətçi insanlar olurlar. Yəni, standartları yüksək olan insanlar olurlar ki, hansı ki, bir evladı böyüdüm, amma ona hər şey verim, yəni mükəmməl böyüdüm, mükəmməliyyətçi yəni insanlar bu yolda gedirlər, yəni bu yoldan gedirlər, hansı ki, yəni bir evlad üçün yəni universitetinə qədər, hətta belə deyək, geyimindən tutmuş, yəni bütün məktəbinə qədər, yəni mükəmməl dərəcədə etdiklərinə görə biri ilə kifayətlənmək istəyirlər ki, ikincini mən o dərəcədə, o səviyyədə eləyə bilmərəm birdən qorxusu ilə yəni. Baxın, Vəfa xanım, istərdim Ağa Müzəmənim cavab versin. Ağa Müzəmənim, işləyən qadın evinə, ocağına müsbət enerji verə bilər, yoxsa evdar qadın? Hər ikisi. Yox, biri olmalıdır fikriniz. Valla, hər ikisi, yəni ki... Ən çox. Yenə hər ikisi. Mehman Məlim birini deyəcək. Yox, mən deyərdim ki, əlbəttə həmişə övladın yanında olan ana, belə deyək, qadın ki, övladına daha istinişə bilər, daha çox istədiyi tərbiyəni verə bilər. Yəqin ki, belədir. Amma işləməyən xanım da yəni də övladınsa nəzər, işləyən xanım da yəni övladına nəzərdən qoyması, o heç onu dəmirir. Amma əlbəttə işləməyib həmişə yanında olan, övladın yanında olan xanım daha çox istədiyi tərbiyəni verə bilər. Əsas odur ki, analıq hiss olsun insanda. Əsas odur. Allah rəhmət eləsin bizim Peyğəmbərimiz. Cənnət anaların ayaq altındadır. Analara hörmət edin. Mən dəfələrlə demişəm. Anaların qədrini bilin. Ataların qədrini bilin. Mən yenə demişəm, yenə deyirəm, valideynləri hörmət edin. Valideyni hörmət edin. Adam nə vətəninə, nə heç nəyə, nə Allahına, nə dosta, qardaşa, heç nə hörmət edə bilməz. Fərqanə xanım, ana anadır. Mən bütün analara buradan salam söyləyirəm. Öz anama da, qaynanama da. Çünki qaynana anada həmişə ömrümüzün çox elə qaynana yanda olmuşam. Bəlkə 15 yaşlarına gedirmişim. Bir rəvayət var ki, Süleyman Peyğəmbər bütün heyvanları yığıb yanına danışa bilirmiş olarla. Deyib, gedin, ən gözəl heyvanın balasını götürün. Bir eybəcər heyvandır, öz balalarını salıb arxasıcan. Getirib gəlib, Peyğəmbər deyib, yox, bunlardan da göçəyini, ged, lab qəşəngini, gedib yenə öz balalarını salıb. Deyib, ya Peyğəmbər, bütün dünyanı gezdim, bunlardan gözəlini, bunlardan göçəyini, bunlardan qəşəngini tapmadım. Elə də olmalıdır. Bizim ustadımız Ağa Səlim Çıldaq deyib ki, sən hə, yaşı, anasını məzarın üstündə yazıb, oyma bu dünyada anam, tək məni. Qoyma bu dünyada anam tək məni, ya yanıma gəl, ya yanıva çək məni. Vahid rəhmətlik deyir, şairin, alimin, dilsiz körpənin birinci kəlməsi anadır ana, analara hörmət edin. Mən də bilən salamı deyim, ana şehrini deyirəm baş üstə. Mən də bütün Sumqayıtda meyxana deyən dostlarımızın hamısını salamlayıram. Bütün Azərbaycan əhlini salamlayıram. Bəli, bütün Azərbaycanı salamlayıram. Meyxana deyən dostlarımızı həmçinin. Sumqayıtda bilən mənim bacı oğlum var da, bilməm, mehman bilər. Ehtiram, mən ona bacı oğlu deyirəm. Allah saxlasın, qardaşını da salamlayıram. Hamını salamlayıram. Və mən hazır qulluğunuzda. Buyurun. Bu bir şeir. Ana şeiri. Kim əgər istəmiyirsə anasın xar olsun, dili lal gözləri kör qulaqları kar olsun,
ana zəhmətini dansa ona ağır olsun. Çəkən evlat üçün əzab əziyyəti sənsən, ay ana. Dizimin, qollarımın taqəti sənsən, ay ana. Elə varlıqsan ana, adın dillər əzbərimiz, nəfəsin gələn yerdə yoxdur bizim dərdsərimiz. Çox gözəl kəlam deyib Həzrəti Peyğəmbərimiz, evladı bəxş eləyən cənnəti sənsən, ay ana. Cisimin, qollarımın taqəti sənsən, ay ana. Dilimin hər sözü, hər söhbəti sənsən, ay ana. Yeganə kəsdü anam, əziz müqəddəsdü mənə. Allahı yer üzünün ancaq əmin kəsdü mənə. Gedib gəlsin nəfəsin baxışların bəsdü mənə. Həyatın şirinliyi ləzzəti sənsən, ay ana. Dizimin, qollarımın taqəti sənsən, ay ana. Cavanlar, ananın saxlıyı gün hörmətini, canımızdur, qanımızdur çəki gün qeyrətini, unutmaq günahdır məncə atanın zəhmətini, atadan da çox çəkən zəhməti sənsən, ay ana. Cisimin, qollarımın taqəti sənsən, ay ana. Xəstələnsin, ay ana. Dərdinə dərman mən olum. Ömrə yoxdur vəfa yanında hər an mən olum. Sənin ağ saçlarının rənginə qurban mən olum. Hər zaman cəlb eləyən diqqəti sənsən, ay ana. Cisimin, qollarımın taqəti sənsən, ay ana. Sən əcəl insan yerini bərk eləyir. Xeyri yoxdur yenə də ruh bədəni tərk eləyir. Allahın hökmüdür bu aləmimizi dərk eləyir. Neçə ildir gözümün həsrəti sənsən, ay ana. Neçə ildir gözümün həsrəti sənsən, ay ana. Neçə ildir gözümün həsrəti sənsən, ay ana. Yaşasın analarımız. Allah keçənlərə rəhmət, qalanlara can sağlıq. Mən yenə deyirəm, anaların qədrini bilin, ataların qədrini bilin. İstəyərdim Zəminə xanıma da yer verək, sonra ona vaxt çatınır. Nə ifa gəlsin bunu Zəminə xanımdan, sonra keçək. Oynaq bir mahnı gəlsə daha yaxşı olar. Gəlsin, bunu vermişəm, oradan da görəcəklər. Mən bir də təbrikim var, salamım var.
qızımın qudası Həyat xanıma, mən buradan ona can sağlığı arzu edirəm. Həyat xanıma qızımın qaynanası. Bilsən, mənim üçün elə bil ana kimidir. O qədər onu çox istəyirəm. Həyat xanıma can sağlığı arzu edirəm. Allah təala onu bizdən çox görməz. Zəminə xanımın ifası gəlsin. Gəlin Zəminə xanıma keçincə sağlamlıq rubrikası var. Buyura bilərsiniz, ağam Mirzə müəllim sizdə. Bugün qonaqlarımız çox olduğundan biz həkim qonaq çağırmamışıq. İstəyərdim. Həkimliyi də mən eləyəcəm bugün inşallah. Mən burada sizin qulluğunuzda. Gəlin sizdə Mehman müəllim. Mehman gəl bura görün. Baxın, verilişimizin içində sağlamlıq rubrikası var, ağamızda müəllim. Bəli. Görəm, son zamanlar yaman biraz sınıqmısınız. Bəli, bəli. Ümumiyyətlə, istəyərdim sağlam qidalanmadan da aşaq. İçim qəni biraz. Mən dəfələrlə deyirəm ki, bəli, bax, belə mallardan yemək lazımdır. Zarafat eləmirəm. Bu almanı nə qədər yirsən, ye. Hələ mən bir dənə adam eşitməmişəm ki, alma onu xərəb eləsin. Yəni ki, belə bax mallardan, mən özüm axır vaxtlar. Mallardan. Bəli. Almamızdan. Meyvələrdən yemək lazımdır. Ağamızə müəllim, bu bilir sizdə nədir? Yox, bilməm, yalan. Əvəli. Niyə bilmirsiniz? Bakılı olasınız, bilməyəsən əvəli. Soyuq dəymənin donisidir. Soyuq dəymənin dərmanıdır. Mehman müəllim, yəqin, biləmir. Yuxusuzluğun... Ən gözəl yemək, ən gözəl yemək, bilmirəm ona boranı deyim, balqabaq deyim. Balqabaq deyim. Balqabaq deyim. Elə loril də deyim. Bəli, bəli, ən gözəl yemək, yumuşaq axşamlar ondan biraz yersən, özüm ölüm. Mən axır vaxtlar yeməkdən imtina eləmişəm, yirəm. Yəni ki, yağlı yemirəm, şirin yemirəm, şükür Allaha yavaş-yavaş arıqlayıb gedirəm. Ümumiyyətlə, özünüz arıqlamaq istəyirsiniz, yoxsa necə? Bəli, özüm arıqlamaq istəyirəm. Sağlamlıqda... Bəli, 10 kilo arıqlamışam. Bilinir. Valla. Necə, hansı yolla? Yəni ki, az yerəm. Ha, çörəksiz. Bəli, süt məhsulları, yəni ki, çörəkdən az istifadə edirəm, lap az istifadə edirəm. Mən 10 gündə diyetidəyəm. 3 gündə ayaqlarım əsir, nə yaxşı saxlaya bilirsiniz. Mən sentyabr ayından demək olar ki, demək olar ki, sentyabr ayından mən yemək yemirəm. Yürəm, meyvələrdən yürəm. Yox, toylar zəif deyil. Toylar zəif demişkən, toylarda ümumiyyətlə yiyirsiniz. Əvvəllər girdim. Ümumiyyətlə edilər, müğənilər toylarda yemək yemirlər. Yox, girdik. Mən girdim. Buyur, danış. Ümumiyyətlə qalanda bu yemək məsələsində onun hərənin öz orqanizmi var, hərə öz üçün bir pəhriz qoyub. Adam var, əlinə gördü, yiyir, adam var, gecə də yiyir. Amma məndə məsəl üçün elədir ki, şəxsən, mən toylarda da yiyirəm, ac oldum, yiyirəm, amma baxır harada da, biz indi bilirik harada yaxşı yeməklər belə, amma belə yiyirəm. Amma gecələr çox yemirəm, gecə çox yiyirəm və səhərlər hər səhər mən idmanımı eləyirəm, yəni mən bir gün qoymaram, idmanımı hər gün səhərlər eləyirəm, neçə ildə artıq. Eləyəndən sonra səhər yeməyini çox eləmirəm, amma gün orta laf çox yiyirəm, gün orta yeməmi görən olsa mənim. Belə bilər, kör oğla və deyir. Mən bu da kötəldir, bilirsiniz. Bundan ümumiyyətlə nə qədər bacardınız, uzaqdır. Vəfə xanım da istəyərdim, bir həkim olaraq fikrini bildirsin. Mən əslində bir zamanlar olub ki, heç demək olar ki, meyvə dilimə də vurmamışam, amma sonradan onun fəsadlarını gördüm deyə məcburiyyətdən başladım, yəni bunlardan istifadə etməyə. Əslində, məsələn, götürsək almanı, alma həqiqətən də insan bədənində dəmiri çox artırır, yəni dəmir deməkdir. Yəni bədən üçün çox önəmli olan bir faktordur ki, hansı ki bu hər bir orqanizmdə olsa və yaxud olmayınca onun fəsadları, yəni bir mənalı özünü göstərir. Məsələn, götürsək yer kökü, düzdür mü Fərqanə xanım? Bəli. Yer kökü həqiqətən də yəni çörək əvəzidir, yəni insana belə deyək, kilo əgər kilo almaq istəyən insanlar və yaxud da ki, hansı bir kilolarında bir neçə kilo alma? Bəli. Kök yer kökü. Buna yer kökü deyilir. Həlbəttə ki, kartof, yəni rus dilindədir. O rus dilindədir, mən də bilirəm. Amma ki, hər halda öz dilimizdə yer kök deyilir ona.
O belə deyək, yəni təkrarçılıq olmasın, çörək əvəzidir yəni insan üçün. Kök götürsə, kökün soku çox insan üçün, dəri üçün çox yaxşı təsirini göstərir. Və yaxud da ki, alma ilə kökün sokunu qarışdırıb içəndə səhərlər, yəni ac qarına, bu çox yaxşı təsirini göstərir. Həm dəmir əvəzidir, həm də ki, insan dərisini çox yaxşı, belə, yaxşı təsirini göstərir. Mən istəyərdim ağa Mirzə Mərim. Ağa Mirzə Mərim, baxın, həm yaşla bağlı yaxşıdır, həm də deyirsiniz ki, indi çəki atmaq istəyir. Sizdə bildiniz nədir bu? Yox. Bilmədiniz? Darçın. Darçın, daha da darçın. Çaşdırmısan, məni yeyir. Hər axşam qatığa qarışdırıb içmək, həm qan təzyiqini normada saxlayır, həm də qanda şəkəri salır. Arıqlamağa da ki, əla. Balqabağı mən ən çox nəyə görə istifadə edirəm? Yuxusuzluqdan. Onu qaynadırsan, üstünə bal. Adamı elə yuxu aparır ki, elə bil, dərman atmışsan. Həm də qurd üçün də, yəni uşaqlarda da yəni bunu istifadə eləmək olar. Bəli, həm özgürə, həm də qurda çox, yəni onun bəli qarşısını alır. Çox yaxşı bir effekt göstərir. Təşəkkür edirik. Verilişimiz musiqlidir. Yəni istəyərdim musiqiyə daha çox yer verək. Buyurun, Zəminə xanımdan ifa gəlsin. Bilmək olmazdı. İyi, problem deyil. Gezilen, gezilen, gezilen.
Çox sağ olun. Zəminə xanım. Hə, ağam Mirzə müəllim. Neyinirik? Dəyişməliyik. Çox başladıq. Sən də ayaq üstə. Danışaq ayaq üstə deyirik. Nəsə belə qırğınlı bir şey. Belə nəsə qırğınlı bir şey. Baş üstə. Buyurun. Məni deyəsən burda kənar bilirsən, məni deyəsən burda kənar bilirsən, məni deyəsən burda kənar bilirsən. Sən özünü dostum peşəkar bilirsən, sən özünü dostum peşəkar bilirsən, məni deyəsən burda kənar bilirsən, özünsə dostum peşəkar bilirsən, özünsə dostum peşəkar bilirsən, sən özünü dostum peşəkar bilirsən. Bağladı getdi, Vahid xəzinəsini bağladı getdi, məndə
təzə salmayacaqam. Mən də keçəcəm bala qalmayacaqam. Divafadı bu ruzigar bilirsən, divafadı bu ruzigar bilirsən. Məni deyəsən burada kənar bilirsən. Məni deyəsən burada kənar bilirsən. Sənətkar qaldı ağa, day sənətdə biz var. Səndə day gedibdü qatar bilirsən. Səndə day gedibdü qatar bilirsən. Sən arda tutmusan, qərar bilirsən. Yatanları bir-bir oyandırmışam. Haşan çababları yubandırmışam. Həmin qatar mən elə diyandırmışam. Həmin qatarı mən elə diyandırmışam. Bunları tutub dərdi xubar bilirsən. Bunları tutub dərdi xubar bilirsən. Məni deyəsən tində dalanda biz təmiz sənətə nəzər salan, biz təmiz sənətə nəzər salan, o ki qaldı ayağa elmə qalanda. Sən dəvənin belini hamar bilirsən, sən dəvənin belini hamar bilirsən, hələ bu işi dərdi qubar bilirsən. Yəsən burada kənar işarə edir ki vaxtı mağamdır, saxlamaq lazımdır meyxananı. Buyurun. Allah Fərqana xanım, sizə can sağlıq, uzun ömür. Təşəkkür edirəm. Efirlərinizdən əksik olmayasınız. Təşəkkür edirəm, yağımızın əlim. Yenə davam edəcəyik. Hələ davam edirik. Bəli, çox az vaxtımız qalıb. Axırda yenə Ağa Mirzə müəllim gəlib bitirəcək. İstəyərdim Vəfa xanıma yenə sualımı. Bax, Vəfa xanım, kişilər çox vaxt qadınlarımızın işləməyinə narazı olurlar. Sizcə səbəb nədir? Nəyə görə istəmirlər? Mikrofonu açın. Demək ki, ailədə bir fikir yoxdur, yəni fikir ayrılığı var demək orada. Yəni nə mənada, əgər kişi xeylağa həqiqətən də bundan narahat olursa, qane etmirsə ki, xanımı işləməsin, yəni və yaxud da işləyərsə, münasibətlərində müəyyən bir problemlər çıxırsa üzə, yəni fikrini bildirirsə kişi xeylağı, təbii ki, yəni mən demirəm ki, sırf, yəni bir araya gəlməlidirlər, bir ortama gəlməlidirlər. Çünki bilirəm, mən başa düşürəm ki, kişilər bir çox hallarda, yəni dominant olurlar evdə, yəni kişinin sözü keçərli olur. Amma daha gözəl olur ki, yəni ikisinin də fikri bir araya gələrkən, yəni ikisi də belə deyək də razılaşma yolu ilə belə deyək. Bəli. Bir-birlərini başa düşməlidirlər. Çünki xanımın öz istəkləri var, öz baxış bucaqları var təbii ki, özünə məxsus. Kişinin də həyat yoldaşının da öz istəkləri var təbii ki. Bu əgər bir tərəfli olarsa, burdan bir tərəf əziyyət çəkirsə, demək bu ailənin bəli, bəli, ailədə narazılığa gəlib çıxır və nəticədə münasibətlərin də belə deyək pik dərəcəsinə, pik nöqtəsinə gəlib çıxmaq ehtimalı varsa, burada bir qədər bir-birlərini dinləmələri daha gözəl olar. Buyurun. Təşəkkür edirəm gəldiyinizə görə, baxın fikirlərinizi bildirdiyinizə görə. Kimin nə sözü varsa buyursun. Ağam Özüm mənim, buyurun. Vaxtımız məhduddur, istəyirəm bir balaca da dəyişim olacaq. Qısa fikirlərinizi Allah qoysa bildirin. Deyərik. Aha, buyurun, qısa fikirlərinizi istəyərdim. Razı qaldınız mı bizdən? 100% razı qaldım. 100%, 100%. Təşəkkür edirik, Allah can sağlığı versin sizə. Mehmet mənim, buyurun. Biz sizdən necə narazı qala bilərik? Siz buradan digər yerlərdə olanda da biz dəvətlərimiz gəlmişik, həmişə razı qalmışıq, indi də razıyıq. Və ümumiyyətlə bu kanaldan həmişə razıyıq ki, bizə diqqət göstərirlər. Buranın müdiriyyətindən tutmuş, ta ki bizim heyətinə qədər çox sağ ol deyirik ki, sənətkarlar sahib dəvət edirsiniz. Biz də sizdən razıyıq. Buyurun Zəminə xanım, siz də. Mən
Mən də bütün burada kameraman qardaşlarımız, müdiriyyətimizə təşəkkür edirəm ki, belə gözəl verilişlər hazırlayıb, bizi dəvət edirsiniz. Biz də sizdən çox-çox razıyıq. Təşəkkür edirik. Allah sizə ömür versin. Təşəkkür edirik. Mən də geyimə görə Lady Sharm mağazalarına öz təşəkkürümü bildirirəm. Belə. Sağ olun, salamat qalın. Sonda Ağa Mirzə müəllim, Mehman müəllim davam eləyəcək. Bəli. Fərqanə xanım, buyurun. Mən də geyimə görə özümə minnətdaram. Buyurun. Gəldi. Dünya TV şirketi xoşma gəldi. Aparıcının xasiyyəti xoşma gəldi. Aparıcının xasiyyəti xoşma gəldi. Bu belişi dərk eləyib bilmişəm. Çeliyib bilmişəm, dostlar ilə oturub deyib gülmüşəm. Kateş amamında çinmişəm, gəlmişəm. Ağa oranın vəziyyəti xoşma gəl. Ağa oranın vəziyyəti xoşma gəl. Hamıların söhbəti xoşma gəl. Yandırmışam mən özümü, yaxmışam. Demək olmaz gözlərimdən axmışam. Dünya TV-yə mən o qədər baxmışam. Yeti xoşma gəldi, onların əksər yeti xoşma gəldi. Dünya TV şirketi xoşma gəldi. Ki istə olubudur, çox şairlər, çox məclisdə olubudur. Veriliş yaxşı olub, pis də olubudur. Amma bu veriliş qəti xoşma gəldi. Amma bu veriliş qəti xoşma gəldi. Fərqanənin xasiyyəti xoşma gəldi. Mənim nöcür nə meydanım var, söz demək üçün belə imkanım var. Burada bir də bir Fərqanə xanım var. Aparıcımız bir Fərqanə xanım var. Oldu bizə diqqəti xoşma gəldi. Onun bizə diqqəti xoşma gəldi. Dünya TV şirkəti xoşma gəldi. Dünya TV şirkəti xoşma gəldi. Ay Fərqanə xanım, bu cürdür işin. Gələcək verilişləri yaxşı bir düşün. Görüm uzun ömürlü ola verilişin. Görüm uzun ömürlü ola verilişin. Olsun xeyli növbəti xoşma gəldi. Olsun hələ növbəti xoşma gəldi. Şirin sözü söhbəti xoşma gəldi. Mən olaram dayağı. Dünya TV verir bu cür soraqı. Onların olmuşuq bugün qonağı. Yeddinin yarısı olmuşuq qonağı. Həm də vaxtı müddəti xoşma gəldi. Həm də vaxtı müddəti xoşma gəldi. Dünya TV şirkəti xoşma gəldi. Gəlmişəm bura ədəb ərkanımla, başda bizim bu Fərqanə xanımla. Bütün işçi heyəti xoşma gəldi, bütün işçi heyəti xoşma gəldi. Bunların söz-söhbəti xoşma. Söz deyərəm bu dillə, bu dodaqla, gələn gəlibdür bura bu sorağına. Vəfa xanıma qulaq asırdım marağına, onun da söz-söhbəti xoşma gəldi. Sər söhbəti xoşma gəldi.